Salam, her birinizi hoş gördük. Bugün ben sizinle Time 2024 Test Bankı'nın 3.2.3 sınıf idare edilmesi mexanizmləri ve strategiyaları hakkında teste bakacağım. Toplamda 55 sual bizi gözlüyor. Ve gelin vaxt itirmədən başlayalım. Birinci sualda prosedur ve qayda ile bağlı olan seçimlerimizi istiyor. İlk başta bunu qeyd edelim ki, prosedur bizim addım addım görmeli olduğumuz ardıcıllıqlar, hareketler toplusudur. Qaydalar isə neqativin qarşısını almaqla bağlıdır. Gəlin baxaq. Məsuliyyətsizlik müşahidə olunan zaman qayda tərtib olunur. Ona görə 2 də ola bilməz bu. Ardıcıllıqla ediləcək işləri yerinə yetirmək bu prosedurdur və 4 də ola bilməz. Hörmətsizlik müşahidə olunanda qayda tərtib olunur. Ona görə 2 də ola bilməz. Dəhlizdə hərəkət edəndə qaçmayın. Bu da əslində belə deyək ki, qaydaya aiddir, amma yanlış tərtib olunmuş qaydadır. Çünki biz bilirik ki, qayda tərtib olunarkən orada neqativ sözlərdən istifadə olunmamalıdır. Və Y variantımız düzgündür. Yanğın baş verdiyi zaman sıra ilə sinfi tərk etmək prosedurdur. Dərsə hazırlıqlı gəlin isə qaydadır. Uyğunluğu müəyyən edək. Sinfin idarə edilməsində prosedurlar nə üçün lazımdır? Prosedurun mahiyyəti nədən ibarətdir? Birinci, vaxt itkisinin qarşısını almaq bir düzdür. Şagirddə xeyir, bu düzgün bir məsələ deyil ki, məktəblə bağlı müsbət fikir yaratmaq, çünki qayda sinflə bağlı olan bir şeydir. Şagird valideyn münasibəti yoxdur burada. Arzu olmayan davranış nümayiş etdirən xeyir, bu ümumiyyətlə behaviorizm nəzəriyyəsinə aiddir. Şagirdlərin müxtəlif situasiyalardan bəli necə davranmalı olduqlarına, hansı işi hansı ardıcıllıqla yerinə yetirmələrinə kömək edir. Ona görə 1-5 A variantımız düzgün olacaq. Üçüncü suala baxaq. Deməli, prosedurun olmasına baxmayaraq müəllim hər dəfə şagirdlərin diqqətini özünə yönəltməkdə çətinlik çəkir və nəticədə vaxt itkisi baş verir. Deməli, burada səbəb və yaxud da nəticə nə ola bilər? Bunu tapmalıyıq. Baxaq. Əgər müəllim prosedur olmasına baxmayaraq, yəni şagird həmin prosedura əməl eləmirsə, bu zaman yaş prosedur şagirdə öyrədilməyib, ya şagird prosedura necə riayət etməli olduğunu bilmir, ya da belə deyək də, müəllim ümumiyyətlə prosedurla idarəyə vaxt sərf eləmir. Baxaq, akademik ilin qaydaya ehtiyacı yoxdur birbaşa. Qayda ihtiyacı yoxdur. C variantında şagirdlərə prosedurlara necə riayət etmək olduğu öyrədilməyib. D-dədir, şagirdlərlə sinif iclası ehtiyac yoxdur. Sinif iclası belə deyək də, ortaq dəyərlərdir, sinif iclasıdır. Konflikt yaranan zaman bizə lazım olan məsələdir. Ona görə C variantımız düzgündür. İçini oxumadan biz variantı tapdıq. Amma ikidə də baxaq, deyir, akademik ilin əvvəlində iş vərəqini ötürmək prosedurunu müəyyən eləyirəm, şagirdə öyrədirəm. Amma iş vərəqi paylayan zaman şagirdlər prosesin mərhələsini unudur. Deməli ki, mən prosedurla idarə etməyə vaxt o qədər sərf eləməmişəm ki, uşaq o qədər istifadə eləməyib ki, unudub. Dördüncü suala baxaq. Müəllim tədrisdə iş forması olaraq qruplarla işdən istifadə edir. Daha öncədən şagirdlər üçün qrup iş qaydaları tərtib edən şagirdləri bu qaydalarla tanış edir. Verilənlərdən hansı qrup işi qaydası olarsa təlim səmərəsiz olar. Baxaq. İşləyərkən bir-birinizə kömək edin düzdür. Danışmaq üçün növbəni gözləmək düzdür. Biz bilirik ki, şəxsi keyfiyyətlərə fikir bildirmək ümumiyyətlə düzgün bir məsələ deyil. Bu rəydə də belədir. Bu digər məsələlərdə də belədir. Danışarkən bir-birinizi sona kimi dinleyin. Bu düzgündür. Bir-birinizin fikriyle razı olmasanız belə hörmət edin. Bu da düzgün bir məsələdir. Beşinci suala baxaq. Sinif prosedürü klasteri tamamlaya bilən. Bunlar öncədən müəyyənləşdirilə bilən sinif prosedurlarıdır və biz növbətisini tapmalıyıq. Baxaq. Şagirdlərə məsuliyyətsizlik müşahidə olunanda sinif proseduru yox, qayda tərtib olunur. Əlavə material lazım. Kobud sözlərdən istifadə etdikdə qayda tərtib olunur. Summativin aparılması zamanı İş vərəqinin ötürülməsi bu düzgündür, C variantı. Hörmətsizlik olanda qayda, məktəb əmlakına hörmətlə yanaşılmadıqda qayda tərtib olunur. 6. Sinfin effektiv idarə olunmasında şagirdlərin dərsə marağını artırmaq əsas məqsədlərdən olmalıdır. Xüsusilə yuxarı sinif şagirdlərində risklə qarşılaşmaq ehtimalı daha çoxdur. Aşağıda sadalanan üsullardan hansı bu məqsədə xidmət eləyəcək? Baxaq.
Sual verdikdən sonra gözləmə vaxtı verin. Bəli, söhbət nədən gedir? Dərsə marağı artırmaq. Olar, bir düzdür. Açıq tipli və maraqlı müəmmalı suallar tərtib edin. Bu da düzdür. Az sayda sual verin, xeyr. Qapalı tipli sual heç vaxt uşaqda dərsə cəlb eləmir. Problemli situasiya təqdim edərək məqsəd yönlü diskussiya təşkil eləmək. Bəli, bu düzgündür. Şagirdlərin şəxsiyyət yönümlü yetişməsində biliyin yox, bacarığın həyati vacibliyini izah eləməliyik. 5 səhvdir. Şagirdləri qruplarda tez-tez və daha fəal işləmələrini stimullaşdırmaq, bu da düzgündür. 1, 2, 4, 6 A variantımız düzgün olacaq. 7-ci suala baxaq. Şagird dərsə gecikir. Müəllim şagirdi sorğu-sual edərək dərsə niyə gecikdiyini şagirddən soruşur. Şagird gecikmə səbəbini izah edir. Birincisi, bu düzgün bir məsələ deyil. Müəllim bunun üçün öncədən prosedur müəyyənləşdirməli idi. Yəni, müəllimin gecikmə halı ilə bağlı bir proseduru yoxdur deyə bu cür vaxt itkisi baş verir. Ona görə A variantımız elə düzgün hesab olunacaq. Uyğunluğu müəyyənləşdirək gözlənti ilə bağlı 8-ci sualda. Müəllim şagirdə bəli, gözlənti ümumiyyətlə ötürülən mesajdır. Hansı ki, mən sənin davranışının, fəaliyyətinin necə olmasını istəyirəm. İnsanlarla davranış ardıcıllıq məsələsi varsa, bu prosedurdur. Davranış pozuntusu zamanı şagirdləri cəzalandırmaq varsa qaydadır. Məktəbdə təhlükəli hallar baş verən zaman prosedur bizim köməyimizə çatır. Şəxsiyyətin formalaşmasına bəli, gözləntinin təsiri əvəz edilməzdir. Qarşı tərəfi həvəsləndirəcək, irəli aparacaq yanaşmadır. Bu da düzgündür. 1, 5, 6 B variantımız düzgündür. 9-a baxaq. Uyğunluğu müəyyənləşdirək. Doğrudan doğru, yanlışdan yanlış. Dərs zamanı yanlış davranışa qeyri-verbal reaksiya vermək bəli, məqsədə uyğundur. Bir düzgündür. Sinifdə yaranan ən kiçik problemin həlli üçün belə sinif iclası çağırılmalıdır. Xeyr. Yəni, kiçik bir problem varsa, biz onu əgər həll eləyə biliriksə, sinif iclasına ehtiyac yoxdur. Prosedurlara əməl edildikdə, şagird üçün müsbət edilmədikdə bu qaydadır, prosedur yox. Yazılı şəkildə ortaq dəyərlərin yaradılması, bəli, konfliktləri həll etmək üçün kömək ola bilər. 1-3 düzgündür, A variantı. Tənəffüs zamanı şagirdlərin dəhlizdə qaçdığını görən müəllim onlara deyir, sinifdə və dəhlizlərdə yeriyin. Müəllim burada təbii ki, uşağın təhlükəsizliyə riayət edin gözləntisini xatırlatmasını eləyir. Əgər deyə bilərsiniz ki, burada niyə qayda yoxdur? Əgər uşaq davamlı olaraq bunu etmiş olsaydı, onda mən qaydadan istifadə eləyə bilərdim. Və dəhlizdə yerimək məsələsi, yəni ola bilər ki, ayağın büdrəyər, bir-bir öyrəşərsən, dəyərsən. Yəni bu kimi məsələlərə görə təhlükəsizliyə riayət edin gözləntisinə daxil olan bir məsələdir. Yəni, mütləq situasiyalara fikir verin. Əgər uşaq bir şeyə davamlı şəkildə riayət etmirsə, onda biz nədən istifadə edə bilərik? Qaydadan. Cədvələ əsasən uyğunluq doğrudan doğru, yanlışdan yanlış. 11-ci sualda. Əgər şagird davamlı şəkildə dərsi gecikirsə, müəllim bunun əvvəlcə xəbər bülteninində bəli qeyd etməlidir. Xeyr. Birincisi, biz uşaqla özümüz danışmalıyıq. Şagirdə belə deyə bildirməliyik. Ondan sonra xəbər bülteninə müraciət edə bilərik. Gözləntilərin olmasına baxmayaraq sinifdə bəzi şagirdlər davamlı olaraq dərsə gecikirsə, bəli, baxın, davamlı olaraq gecikirsə qayda tərtib qayda qoyuram. 2 düzdür. Müəllim dərs zamanı şagirdlərin diqqətini özünə yönəltmək üçün uca səslə danışırsa, stol döyəcləyirsə, bəli, deməli proseduru yoxdur. Reaktiv yanaşmadadır. 3 düzdür, yanlışın altındadır deyə götürə bilmirik. Sinif qaydalarını müəyyən edərkən diqqət etmək lazımdır ki, ardıcıl addımlardan ibarət olsun. Bu qayda yox, bu prosedurdur. 4 yanlışdır, yanlışın altındadır götürürük. Cavabımız olur 2, 4, B variantı. 12. Konflikti həll etmək metodu, sinif iclası keçirmək, yazılı şəkildə ortaq dəyərlər yaratmaq, bir də xüsusi müəllim strategiyaları ola bilər. Ona görə düzgün cavab variantımız deyildi. Boş xanaya ən uyğun komponenti müəyyən edib yazaq. Davranışın bir neçə aspektini vurgulamaq, nəyə əməl etmək məsələsi, bunlar qaydadır. Ona görə C variantımız düzgündür. Bunlar üzərində mənə elə gəlir ki, çox dayanmağa ehtiyac yoxdur. Situasiyalarda diqqətli olaq. 14. Müəllim akademik ilin əvvəlində məsuliyyətli olun gözləntisini tərtib edir. Buna baxmayaraq şagirdlər dəfələrlə dərsə gecikir. Ev tapşırıqlarını vaxtında təhlil etmirlər. Əgər uşaq dəfələrlə bir şeyə əməl eləmirsə, mən artıq nə edə bilərəm?
Oturub, yəni qayda tərtib eləmək olar. Amma bizdən təbii ki, bunu istəmir burada. Baxaq görək nə. Ev tapşırıqlarının məsuliyyətli olmaq ifadəsi geniş mənaya malik olduğundan şagirdlər bu gözlənti ilə müəllimin onlardan nə istədiyini anlaya bilməyib. Deməli ki, mən gözləntini qoyandan sonra uşaqların onu anlayıb anlamamasını ilə bağlı müzakirə eləməmişəm. Yanlışa yol vermişəm. Ona görə baxaq, gözləntini öyrədən zaman bilik yox. Gözləntinin yerinə yetirilməsi monitoring yox. Müzakirə etməyə vaxt sərf eləməmək bu düzgündür. Baxın. C variantımız düzgündür. Gözləntini mütəmadi olaraq möhkəmləndirmirik. Bizim möhkəmləndiririk prosedurum. Müəllim gözləntini tərtib edərkən şagirdlərdə öyrənmə müxtəlifliyini nəzərə almayıb. Burada da gözləntidə ümumiyyətlə müxtəlifliyə ehtiyac yoxdur. 15-ci suala baxaq. Sinif müzakirələrində müəllimdən gözlənilən səriştələrdən deyil. Suallar müxtəlif fərziyyələr doğurmalıdır, düzdür. Köməkçi suallar bir cavablı olmamalıdır. Şagirdlərin nəticəyə gəlməklərinə bəli istiqamətləndirməlidir. Ən zəif şagirdlərin səviyyəsini nəzərə alsam, onda bu düzgün bir məsələ olmaz. Yerdə qalan uşaqlar arasında bərabər imkanları pozmuş olaram və digər uşaqlar üçün proses maraqlı olmaz. Müzakirə zamanı şagirdlərdə yaranan sualları cavablandırmaq üçün bəli, digər şagirdlərə yönəltmək mümkündür. Şagirdlərin irəli sürdükləri fikirlərin dəyərləndirməsi aparılmalıdır, mütləq və diqqəti onların dediklərini necə əsaslandırmalarına yönəltmək lazımdır. 16. Müəllim buzqıran strategiyalarından birini seçərək sinifdə istifadə etmək istəyir. Strategiyanı tətbiq etməyə başlayanda məlum olur ki, sinifdə seçilən buzqıran strategiyasını həyata keçirmək üçün kifayət qədər yer yoxdur. Verilən situasiya ilə bağlı hansı fikir doğrudur? Müəllim təbii ki, burada planlaşdırma aparmayıb, sonradan görüb. Ona görə də elə A variantımız düzgündür. Bilik səviyyəsinə uyğunluğu müəyyən etməmək bu zaman ola bilər ki, uşaqlar məsələn çaşqınlıq yaranır, tapa bilmirlər. Strategiya seçərsən differensiallıq olmuş olsaydı, birini nəzərə alıram, digərini nəzərə almıram. Bacarığa uyğunluğu müəyyən etməmək yenə də şagirdlərin edə biləcəkləri bir səviyyədə bir şey qoymaram. Psixoloji mühit də burada təbii ki, yoxdur. Uyğunluq. Bəzən şagirdlər müəyyən səbəblərdən dərsə gecikən zaman içəri daxil olmaq olaraq müəllimdən icazə istəyir. Gecikməsi barədə izahat verir. Bu da dərs prosesinin pozulmasına səbəb olur. Müəllim nə edə bilər? Təbii ki, gecikmə halları ilə bağlı prosedur müəyyənləşdirə bilər. Ona görə də düzgün variantımız birdir. Bu suallar artıq çeynənmiş suallardır. 18-ci suala baxaq. Müəllim dərsdə cütlərlə iş formasından istifadə edir. Bu zaman cütlərdən biri aralarındakı müzakirəni yüksək səslə edir. Müəllim həmin cütə yaxınlaşaraq sakit işləyin və başqalarının da rahat işləməsi üçün şərait yaradır. Müəllim burada təbii ki, hamıya hörmətlə yanaşın gözləntisini şagirdə xatırladır. Çünki burada məsuliyyətli olmalı, tapşırığı tez bitirəndə, təhlükəsizliyə riayət edin, iş vərəqləri ötürəndə kimi bir məsələ yoxdur. Hansı fikir doğrudur 19'da? Proaktiv yanaşma göstərən müəllimin baş verənlərlə bağlı əvvəlcədən hazırlanmış heç bir planı olmur. Yox, əslində olur. Reaktiv yanaşma göstərən müəllimin baş verənlərlə bağlı əvvəlcədən hazırlanmış bir planı yox, bu proaktivdir. Sinifdə hər hansı bir qayda pozuntusu olduqda müəllimin qeyri-verbal reaksiya verməsi bəli, məqsədə uyğundur. Seçim çarxından da bəli istifadə etmək olar, konflikt zamanı çarxı fələyə bənzəyir. Çevirirsən, hansı seçim gəlirsə onu icra edirsən. 20. Müəllim müzakirənin aparılması ilə bağlı proseduru şagirdlərin diqqətinə çatdırır. Əvvəlcə şagirdlər prosedura həvəslə riayət edirlər, lakin qısa müddət sonra prosedura əməl etmək onlar üçün maraqsız olur. Nəticədə xaotik müzakirə müşahidə edilir. Əgər uşaq prosedura bir müddət əməl eləyir, növbəti dəfələrdə əməl eləmirsə, demək ki, müəllim prosedurun tətbiqində israrlı olmayıb. Ona görə də C variantımız təbii ki, burada doğru olacaq. Prosedurda cəza yoxdur. Qaydaya əməl etməsəm cəzalana bilərəm. Əyani olaraq göstərmişəm ki, uşaqlar bir müddət bunu belə deyək əməl ediblər. Gözlənti və qaydalarla prosedur möhkəmlənmir. Yazılı şəkildə də ortaq dəyərlər təqdim olunur. Düzdür, prosedur da yazılı şəkildə yazıla bilər, amma bu o qədər də bizim üçün vacib deyil. Prosedurda ən vacib məsələ müəllimin israrlı olmasıdır. 21-ci suala baxaq.
Uyğunluğu bizdən istəyir, doğrudan doğru, yanlışdan yanlış. Məktəb daxilində hər hansı bir hadisə baş verdikdə dərhal xeyr, valideynlə əlaqə saxlamırıq. Birinci öz aramızda problemi həll etməliyik. Əgər edə bilməsək, valideynlə əlaqə saxlaya bilərik. Qayda sayı çox olmalı deyil. 3-5 qayda kifayətdir. Çünki həddindən artıq sayda çox qayda olanda da şagird sıxılır həmin mühitdən. Təlimin düzgün şəkildə aparılması üçün qayda və prosedurlar önəmli deyil, yox, əksinə önəmlidir. Yanlışın altında da seçirik. Sinifdə səmərəli öyrənmə mühitinin qurulması sinif qaydalarının olmasından asılıdır. Təkcə sinif qaydalarından yox. Burada prosedurlar, gözləntilər məsələsi də var. Ona görə 3-4 yanlış olacaq. 22. Aşağıdakılardan hansı reaktiv yanaşmadan istifadə edən müəllimin xüsusiyyətinə aiddir. Bilirsiniz ki, reaktiv yanaşmada olan müəllim baş verir birinci yanlış davranış, ondan sonra neyləyəcəyini fikirləşir. Yanlış davranışın baş verməməsi üçün plan hazırlamaq, baş verməməsi deyirsə bu proaktivdir. Sinifin effektiv idarə edilməsi üçün müəllimin kifayət qədər proseduru varsa bu proaktivdir. Baş vermiş yanlış davranışdan sonra plan hazırlamaq, bəli, bu reaktivə aiddir. İlin müxtəlif vaxtlarında qoyduğu sinif qaydaları var, bu proaktivdir. Dərs ilinin əvvəlində siniflə bağlı gözləntiləri varsa, bu da proaktivdir. 23. Cədvələ əsasən uyğunsuzluq. Doğrudan yanlış, yanlışdan düzgün. Sinfin idarə edilməsinin əsas funksiyalarından biri şagirdlərin formativ qiymətləndirmənin rahatlığını təmin etməkdir. Bəli, bu cümlə düzgündür, amma yanlışın altındadır deyə biz bunu təbii ki, üzr istəyirəm, bir dəqiqə oxuyaq. Sinfin idarə edilməsinin əsas funksiyalarından biri. A, xeyr. Bu yanlışdır. Sinfin effektiv idarə edilməsindən söhbət gedirsə, burada gözlənti prosedur qayda vacibdir. Ona görə bir səhvdir, götürürük. Edilən səhvin hər dəfə sinifdə müzakirəsi sinfin effektiv idarə edilməsinə aid faktorlardan sayılabilməz. Niyə? Bu düzgün bir yanaşmadır. Hər dəfə deyir. Hər dəfə yox. Təbii ki. Cümlə düzgündür, amma uyğunsuz deyil. Qaydaları tərtib edərkən şagirdlərin iştirak etməsinə yol vermək onun nəticəsinə mənfi təsir edir. Xeyr, əksinə müsbət təsir edir. Bəzən şagirdlərin neqativ davranışlarını bəli gözləməzdən gəlmək mümkündür. Normaldır. Biz bunu behaviorizm nəzəriyyəsində də öyrənirik, deyirik. Ona görə 1-4 uyğunsuzdur. 24. Verilən fikirlərdən hansı sinfin effektiv idarə edilməsi ilə bağlı yanlışdır? Sinif iclaslarında şagirdlərdə konflikt həll etmə bacarığının formalaşdırılması bəli, müsbət haldır və arzu olunandır. Sinfin səmərəli idarə edilməsi müəllimdən tələb olunan bəli, səriştələrdən biridir. Sinifdə qoyulan prosedurların effektivliyini təmin etmək üçün onların icrasını vərdiş halına mütləq gətirmək lazımdır. Əgər şagird prosedurları düzgün icra etmirsə, buna səbəb həmin prosedurun faydasız olması yox, müəllimin israrlı olması deyil və yaxud da şagirdin prosedurun nədən ibarət olduğunu bilmir və yaxud da şagirdə prosedur öyrədilməyib, yəni bunlar da səbəb. Buzqıran strategiyalarının istifadə sinifin effektiv idarə edilməsinə bəli məqsədə uyğundur. 25. Sinifdə şagirdlər suallarını yerdən başqalarının sözünü kəsərək səsləndirir və bu da dərsin gedişatının pozulmasına səbəb olur. Bunun qarşısını almaq üçün müəllim sual verəndə prosedurunu sinifə tətbiq edir. Buna baxmayaraq şagirdlər hələ də sual verən zaman nizamsızlığa yol verir. Deməli, nizamsızlığa yol verirlərsə, deməli uşaq prosedurun nədən ibarət olduğunu bilmir. Ona görə də bu kimi hallar baş verir və düzgün cavab variantımız B-dir. Əgər tətbiq eləyirəmsə, onun arxasıca şagird prosedura əməl eləmirsə, deməli uşaq bilmir prosedur nədən ibarətdir və yaxud da prosedur ümumiyyətlə prosedura əməl etməmək suallarında ya prosedurun nədən ibarət olduğunu bilmir, ya müəllim israrlı olmayıb, ya yəni prosedur möhkəmləndirilməyib, vərdişə çevrilməyib. Yəni bu kimi cavablar axtarmalısınız. Sinfin idarə edilməsinə dair fikirlərdən düzgün olanları seçək. Sinfin effektiv idarə edilməsi zamanı şagirdlərin nizam, intizamlı və hazırlıqlı olmaları bəli təmin olunur. Şagird nailiyyətində zəifləmə yox, əksinə inkişaf baş verir. Sinfin effektiv idarə edilməsi zamanı öyrətmə-öyrənmə prosesi bəli axıcı olur. Dərsdə vaxt itkisinin yaranmasına təsirsizdir, yox, qarşısını alır.
Sinif daxili münasibətlərin tənzimlənməsində bəli, əhəmiyyətli rol oynayır. Öyrənmə mühitinin səmərəli şəkildə qurulmasında mühüm rol oynayır. Bu da düzgündür. Düzgün cavab variantımız 1, 3, 5, 6, yəni C variantı olacaq. 27. Müəllim sinifdəki şagirdlərin bəzilərini dərsə cəlb edə bilmir. Bunun səbəbini isə belə açıqlayır. İndiki uşaqlar sadəcə öyrənmək istəmirlər. Bu gördüyünüz kimi neqativ gözləntidir. Müəllimin səsləndirdiyi gözlənti, yəni aşağı gözlənti nümayiş etdirir. Buna görə də D variantımız düzgündür. Yüksək və yaxud da müsbət gözlənti eyni şeydir və məsələn belə olmalıdır. İnanıram ki, hər biriniz öyrənəcəksiniz, hər biriniz deməli potensiallı uşaqlarsınız. Ona görə yəni bu cür gözlənti olmuş olsaydı yüksək müsbət göz götürmək olardı. Bu cür deməklə bu arada neqativə köklənməklə uşağın nə məsuliyyət hissini, nə gözləntiləri effektiv nəticə əldə etməsinə səbəb olacaq. 28. Gözləntilərin olmasına baxmayaraq bir neçə şagird mütəmadi olaraq dərsə hazırlıqsız gəlir və nəticədə tədris göstəriciləri aşağı düşür. Əgər gözləntilərin və yaxud da prosedurların mütəmadi olaraq pozulursa, bu zaman mən qayda qoymalıyam artıq, dərsə hazırlıqlı gəlin qaydası. 29. Aşağıdakı hallardan hansında sinif prosedurları tərtib edilmir? Sinif proseduru. Sual ünvanlayanda olar, materiala ehtiyac olanda olar, diqqət müəllimə yönəldəndə olar, sinif otağında olmadıqda müəllim olar, amma konflikt yarananda, burada münaqişə yarananda prosedura ehtiyac yoxdur. 30. Tənəffüs zamanı şagirdlərin sinifdə hər biri ilə əl və ayaq hərəkətləri ilə zarafatlaşdığını görən müəllim onlara yaxınlaşır və deyir: "Əl və ayaq hərəkətlərinizə nəzarət edin." Təbii ki, birinci dəfədir görürəm bu situasiyanı. Ona görə də bu zaman mən gözləntini xatırlatmalıyam. Əgər davamlı olaraq bunu görmüş olsaydım, onda qayda tərtib eləyərdim. Yəni qayda qoyardım. Ona görə düzgün variantımız C. Hər zaman bunu deyirəm. Biz birinci, yəni ilk dəfə görürəm ki, gözləntiyə əməl eləmir və yaxud da prosedura əməl eləmir. Mən birbaşa qayda tərtib eləyə bilmərəm. Birincisi, mən xatırlatma eləyirəm. Əgər müntəzəm olaraq, davamlı olaraq bu şey pozulursa, o zaman biz qayda tərtibatına başvura bilərik. 31. Sinifdə summativ qiymətləndirmə zamanı müəyyən xaos yarandığı müşahidə edilir. Bunun qarşısını almaq üçün müəllim prosedur tərtib edir. Buna baxmayaraq problem aradan qalxmır. Sadəcə tərtib edirəm. Amma şagirdə bunu öyrətmirəm, məşq etdirmirəm və yaxud da şagirdə bunu yəni mərhələlərini izah eləmirəm. Ona görə də ən düzgün variantımız elə A variantıdır. Prosedurun mərhələlərini şagirdə yerindəcə məşq elətdirməmişəm. Ona görə də A variantımız yanlışdır. Mən bir daha deyirəm, prosedurla bağlı məsələlərdə, yəni götürə biləcəyiniz, prosedura əməl etməməklə bağlı götürə biləcəyiniz cavablar bəllidir. Sinif qaydaları haqqında verilən hansı fikir doğrudur? 32-ci sualda. Qaydaların sayı mümkün qədər çox olması yox, 3-5 olması tövsiyə olunur. Qaydaların sayının az olması sinfi çərçivəyə salmır, xeyir. Əksinə, yəni daha rahat bir mühit yaradır. Qayda pozuntusuna yol verən şagirdin cəzalandırılması tövsiyə olunmur, yox, cəzalandırılmalıdır, bilməlidir ki, yəni onu nə gözləyir. Qayda pozuntusuna şərait yaradan şagirdlərin şəxsiyyətini tərifləmək tövsiyə olunmur. Ümumiyyətlə biz şəxsiyyət tərifləmirik. Qaydaların tərtib olunmasında şagirdlərin də iştirakını bəli təmin etməliyik ki, çünki uşaq nə qədər çox qayda tərtibatında iştirak eləsə, o qədər ona əməl eləyəcək. Prosedurun şagirdlərə öyrətməsi öyrət məşq et möhkəmləndir olmaqla olur, yəni A variantımız düzgündür. 34-cü suala baxaq. Buzqıran strategiyası ilə bağlı verilən hansı fikir doğrudur? Şagird valideyn münasibətlərini yox, şagird müəllim münasibətlərini tənzimləməyə kömək eləyir. Müəllimin bu fəaliyyətdə iştirakı tövsiyə edilmir, yox, edilir. Əsas məqsədi şagirdlərin müəllimi tanıması yox, şagirdin şagirdi və yaxud da, yəni şagirdlərin tanınmasıdır burada, müəllimin yox. Daha çox tədris ilinin bəli əvvəlində tətbiq olunur. Əyani dərslərdən fərqli olaraq distant dərslərdə də bəli istifadə edilmir, yox edilir olmalı idi. Ona görə Y variantı səhvdir. 35. Sinfin effektiv idarə edilməsi strategiyalarına aid deyil. Sinifdə şagird müəllim əməkdaşlığına əsaslanan öyrənmə mühiti qurulur, bu düzdür. Özünü qiymətləndirmə, özünə nəzarət qabiliyyətinin formalaşmasına təsir edirmi? Edir. Şagirdlərin xüsusən də davranışında problem yaşanan şagirdlərin təlimə marağını artırmaq üçün çox çeşidli strategiyalardan istifadə edilir.
Bu da düzgündür, heç bir problem yoxdur. İctimai qınaqdan nəticə çıxarma prinsipinə əsaslanaraq şagirdin davranışı xeyir. Ümumiyyətlə, ictimai qınaq düzgün bir məsələ deyil. Digər şagirdi cəmiyyətdən uzaqlaşmasına və qapalı düşüncə tərzinə keçməsinə şərait yarada bilər. Ona görə D variantı yanlışdır. Ümumiyyətlə, bir uşağı digərlərinin yanında belə deyək, müzakirə eləmək düzgün bir addım deyil. Prosedur yüksək gözlənti və qaydalar yaradılır və şagirdlərə öyrədilir. Bu da düzgündür. 36. Uyğunluğu istəyir, doğrudan doğru, yanlışdan yanlış. Qaydalar müəyyən prosedurdur, müəyyən addımlardan ibarət olan. Qayda yerinə yetirilmədikdə bəli, cəza tətbiq olunur. Qayda tapşırıqların hansı ardıcıllıqla həyata keçirilməsini göstərən təlimat bu prosedurdur, yanlışdır, yanlışın altındadır, götürürük. Qaydalar davranış pozulmaları ilə bağlı bəli tədbirdir. 4 düzgündür, amma yanlışın altında deyə götürə bilmirik. Cavabımız olur 2-3 Y variantı. 37. Gözlənti ilə bağlı olan klasteri tamamlamalıyıq. Ardıcıl mərhələ prosedurdur. Əməl olunmadıqda şagirdlər cəzalandırılır, qaydadır. Yalnız akademik ilin əvvəlində yox, ehtiyac yaranarsa akademik ilin ortasında da, yəni biz gözləntini tərtib eləyə bilərik. Davranışla bağlı ötürülən mesajdır, D variantı düzdür. Minimum sayda olmaq məsələsi qayda ilə bağlıdır. Sinif daxili konfliktlər haqqında verilən hansı fikir doğru deyil? 38-ci suala baxırıq. Şagirdlər arasında olan konflikti həll etmənin spesifik yollarından biri bəli sinif iclaslarından keçirilməsidir. Konfliktləri həll edə bilmək üçün şagirdlərdə emosional intellekti bəli gücləndirmək lazımdır. Konflikt həll etmə bacarıqları rollu oyunlar vasitəsilə də inkişaf etdirilə bilər. Müəllimin özünün həll etməsi yox, şagirdlərlə birlikdə həll etmək daha effektivdir, daha məqsədə uyğundur. Y variantı da düzgündür. Yazılı şəkildə ortaq dəyərlər yaratmaq konflikt həllində istifadə oluna bilər. 39. Bir daha yerdən danışsanız sinifdən xaric ediləcəksiniz. Bu reaktivdir. Yalnız müəllimin işarəsi olanda danışırıq. Bu proaktivdir. Çünki bu bir prosedurdur. Yoldaşınız danışdıqdan sonra sual verəcək. Kim cavab verməsə qiyməti aşağı düşəcək. Hədə qorxu gəldim. Reaktiv. Diqqətlə danışanı dinləyirik. Bu da proaktiv. A, C, B, D, B variantımız düzgündür. 40-cı suala baxaq. Sinifdə davranışına görə müəllim şagirdi danlayır. Hərəkətlərindən nəticə çıxarmaq əvəzinə müəllimdən inciyən şagird dərsdə passivlik nümayiş etdirir. Bunu müşahidə edən müəllim hansı reaksiyanı verməsi yanlış hesab olunur? Problemin həlli üçün vaxt vermək düzgündür. Fərdi söhbət aparmaq düzgündür. Şagirdin harada səhvə yol verdiyini başa salmaq düzgündür. Bütün siniflə məsələni müzakirə edib gündəmə gətirmək, şagirdin belə deyək, ortalığa qoymaq bu düzgün bir məsələ deyil. Problemi böyütməmək bu da düzgün bir məsələ olar. 41-ci suala baxaq. Şagirdləriniz bilməlidir ki, onların dərs oxuyub oxumaması sizin üçün önəm kəsbidir. Hətta dərsə heç maraq göstərməyən şagirdlər belə sizin onlara olan münasibətinizi hiss edəndə dərsinizi pozmamağa və dərsinizdə aktivlik göstərməyə çalışır. Bu hansı halda belə olmayacaq? Təbii ki, şagirdə sönməz inam bəslədikdə onlar bizim üçün əhəmiyyətli olduqlarını hiss edəndə onlar, müsbət münasibətlər yaratanda onlar, düzgün davranış sərgiləyəndə onlar. Amma şagirdə verdiyimiz qərarı əsaslandırmağa ehtiyac olmadıqda, yəni avtoritar mühitdən istifadə edən zaman bu təbii ki, düzgün bir məsələ olmayacaq. 42. Yenə də reaktiv və proaktiv yanaşma. Əvvəlcədən hazırlanmış heç bir planı yoxdursa, bu reaktivdir. Problem yaranan zaman hədə qorxu ilə reaksiya verirsə, reaktivdir. Problemin yaşanmasının qarşısını necə almağın lazım olduğunu bilirsə, proaktivdir. Sinif pozuntuları baş verməmişdən qabaq bu cür pozuntuların qarşısını alan planı varsa proaktivdir. Sinifi müvafiq qaydada davranmağa məcbur eləyirəmsə reaktivdir. A, B, Y, C, D, B variantımız düzgündür. 43-ə baxaq. Şagirdlərdən sinifdə prosedurlara riayət etməməsinin səbəbi nə ola bilər? Mən bir daha deyirəm. Prosedura riayət etməməyin əsas səbəbləri. Müəllim sinifdə prosedurla idarə etməyə vaxt sərf eləmir. Müəllim israrlı deyil. Proseduru qoyub sadəcə şagirdə izah eləməyib, öyrətməyib, məşq eləməyib, möhkəmləndirməyib. Ona görə də düzgün variantımız burada sinif prosedurlarla idarə etməyə vaxt sərf etmirsə, təbii ki, uşaq prosedura da əməl eləməyəcək. 44. Sinif prosedurları ilə bağlı verilən hansı fikir doğru deyil?
Ən vacib məqam bəli, müəllimin israrlı olmasıdır, bayaqdan da dediyim kimi. İcra edərkən şagirdlərdə bəli, daxili nizam intizam yaranır. Tədris ilinin ilk günlərindən şagirdlərdə bəli, yalnız sinfin axıcı olması üçün lazım olan prosedurlar müəyyənləşdirilməlidir. Hər prosedur maksimum həftədə bir dəfə yox, hər gün, 21 gün müddətində hər gün icra etmək lazımdır. Ümumiyyətlə, məsələn, fikir vermişsinizsə, dietada da çox dietamız 21 günü bilmem diyeta saxlayanınız varsa aranızda 21 gün müddəti əhatə eləyir. Çünki bir insan bir hərəkəti 21 gün icra edən zaman bu onda vərdişə çevrilir. Ona görə də bu D variantı səhvdir. Prosedurlar yazılarkən bəli, sadə qısa cümlələrdən istifadə etmək lazımdır. 45. Müəllim dərs zamanı şagirdlərin telefondan istifadəsinə icazə vermir. Eyni zamanda özü də dərs ərzində telefondan istifadə etmir. Verilən hansı fikir doğru nümunədir? Burada müəllim təbii ki, şəxsi nümunə olur uşaqlar üçün. Yəni B variantımız düzgündür. Ona görə də mənə elə gəlir ki, digər variantları oxumağa ehtiyac yoxdur və düzgün bir metoddan da istifadə edir. 46. Sinif müzakirələrində müəllimdən gözlənilən səriştələrə aid deyil. Baxaq. Müzakirələr zamanı şagirdi həvəsləndirmək, səhv cavab versə də onu düzgün cavabı tapmağa yönəltmək mütləq lazımdır. Bütün şagirdlərin müzakirələrə cəlb olunmasını mütləq təmin etməli. Çox çeşidli strategiyalardan istifadə etmək lazımdır. Müəllim nəzarət etməlidir ki, şagirdlər bir-birlərinin fikirlərinə münasibət bildirdikdə kobudluğa yol verməsinlər. Bəli, bu da düzgündür. Şagird fikrini toplayıb cavab verənə kimi, baxın, mən uşağın fikrini toplamağını gözləsəm, onda gərək mən 3 gün 3 gecə orada olam. Biz uşaq fikrini toparlamasına kömək eləməliyik. Yönəldici suallar verməlisən, yəni dəstək verməlisən ki, fikrini toplasın. Yəni ən çox maksimum bir dəqiqə vaxt vermək lazımdır ki, uşaq düşünsün. Ondan sonra əgər görsən cavabı tapmırsa, kömək eləmək lazımdır. 47. Şagirdlərin sinifdə prosedurlara riayət etməməsinin səbəbləri, necə riayət etmək lazım olduğu onlara öyrədilməyib, eyni sualı müxtəlif formalarda bizə təqdim ediblər. Müəllim-şagird münasibətləri nəzərə, valideyn iclası yoxdur. Müəllim sinifdə şagirdlər arasında ortaq dəyərlər məsələsi bu konfliktin qarşısını alır. Akademik göstəricisinin prosedurla əlaqəsi yoxdur. İdarə etməyə vaxt sərf eləmirsə, 1-6 C variantımız düzgündür. 48-də yanlış fikri bizdən istəyir. Tədris ili boyu müəyyən tapşırıqlar ortaya çıxdıqca şagirdlər bəli, yeni prosedurlar öyrətmək mümkündür. Sinifdə rollu oyunlar təşkil etməklə şagirdlərdə bəli, konflikt həll etmə bacarıqlarını formalaşdırmaq mümkündür. Müəllim qoyulmuş qaydalara əməl etməkdə şagirdlərə rol model ola bilər ki, bu da onların bəli, qaydalara riayət etməsini təmin eləyəcək. Şifahi yox, yazılı şəkildə ortaq dəyərlər yaradılır. D variantı buna görə səhvdir. Baxın, ümumiyyətlə ortaq dəyərlərlə bağlı ən çox bunu səhv yazırlar. Şifahi yox, yazılı şəkildə ortaq dəyərlər olmalıdır. Bunu mütləq yadınızda saxlayın. Sinif iclasları müntəzəm şəkildə və ya xüsusi bir məsələ ilə bağlı, bəli, ehtiyac yaranarsa, o keçirilə bilər. 49. Tədris prosesi zamanı şagirdlərdən biri yoldaşının dərsi dinləməsinə mane olur. Müəllim həmin şagirdin partasının üzərinə müəyyən edilmiş rəngdə olan kart qoyur. Müəllim dərsin gedişatına mane olmadan qayda pozuntusunu xatırladır. Ona görə də düzgün variantımız burada nə olacaq? Təbii ki, elə A variantı olacaq. Yəni bu suallar məncə çox asandır. Ona görə digər variantlara ihtiyac yoxdur. Çünki qayda pozuntusunun qarşısını almaq üçün qeyri-verbal formada 3 metoddan istifadə eləmək olar. Dərsə mane olmadan, lövhədən istifadə, şagirdin adını sakitcə lövhəyə yazırıq, kartdan istifadə və yaxud da biletdən istifadə, bir də modeldən istifadə var. Tədris ilinin əvvəlində uşaqlara onları simvolize edən bir model hazırlamasını istəyirik və qayda pozarsa onun modelini bir addım önə çıxardırıq. Bax, bu olur qayda pozuntusunu qeyri-verbal formada qarşısını almaq. 50-ci suala baxaq. Dərsin başlamasından 5 dəqiqə keçib, dərsi gecikən şagird sinifə daxil olur, sakitcə yerinə keçir, dərsə qoşulursa, deməli ki, müəllimin proseduru var və şagird də həmin prosedura riayət eləyir. Ona görə B variantımız düzgün olacaq. 51. Dərs zamanı iki şagird anidən mübahisə etməyə başlayır. Mübahisə getdikcə böyüyərək konfliktə çevrilir. Müəllim baş verənlər qarşısında özünü itirərək nə edəcəyini bilmir və şagirdlərin hər ikisini cəzalandırır. Deməli ki, müəllim özünü itirirsə, reaktiv yanaşmadadır.
proaktiv yanaşma da deyil. Problemin baş verməsinin qarşısını necə almaq lazım olduğunu bilmir, çünki həyəcanlanır, panik keçirdir. Baş verənlərə ani reaksiya verirmi? Bəli, verir. Ona görə C variantı düzgündür. Problemin qarşısını necə almağı lazım olduğunu bilmir, bilsəydi bu cür özünü itirməzdi. Mövcud situasiyada ən doğru addımı atmır. 52. Sinif qaydaları ilə bağlı verilən hansı fikir doğrudur? Qaydalar davranışın hər bir aspektini əhatə etməlidirmi? Bəli, etməlidir. Bircə dəqiqə. Davranışın bir aspektini yox, hər aspektini, hər bir aspektini deməli əhatə etməlidir. Mən burada hər oxudum. Ona görə A variantı səhvdir. Sinif qaydaları mütləq şagirdlərlə müzakirə edilməlidir. Bəli, mütləq. Qaydaların tədris ilinin sonunda müəyyənləşdir. Yox, tədris ilinin sonunda qaydanı inirəm ki mən. Yəni artıq bitib. Bunun nə effekti ola bilər mənim üçün? Bizim doğrunu istəyir. Yəni ona görə C variantı da yanlışdır. Qayda pozuntusuna dərsin gedişinə mani olmadan reaksiya məqsədə uyğun bəli hesab edilir. Bayaq da saydığımız kimi lövhədən, biletdən və yaxud da modeldən istifadə etməklə. Qayda sayının çox olması, biz səhərdən də deyirik ki, 3-5 qayda kifayətdir. Çox olsa şagird sıxılar. Müəllim iki şagird arasında konflikti həll etmək üçün sinif iclası keçirir. İclas zamanı atılan hansı addım səmərəli hesab edilmir? Baxaq. Konfliktin xülasəsinin təqdim olunması düzgündür. Hər iki tərəf konflikti öz tərəfindən şərh eləyir, bu düzgündür. Digər şagirdlərə səhvin kimdə olduğunu bildirmək yox, digər şagirdlər həll yolları təklif eləyə bilərlər. Yəni ümumiyyətlə səhvin kimdə olduğunu demək bu digər şagirdlərlə konfliktdə olan şagirdlər arasında münasibəti korlaya bilər və düzgün bir məsələ hesab olunmur. Konfliktdə olan şagirdlər təklikdə bu məsələni bəli necə həll edəcəklərini qərarlaşdırıb geri qayıdıb siniflə bölüşməlidirlər. Müəllim şagirdlərə konfliktləri özlərini həll edə bilmələri üçün təlimat hazırlamalarını tapşıra bilər. 54. Sinif iclasları ilə bağlı verilən hansı fikir doğrudur? Yalnız xüsusi bir məsələ ilə yox, ehtiyac yaranarsa spesifik məsələlər və yaxud da ümumi bir məsələlərlə də bağlı bir sinif iclası təşkil eləyə bilərik. Belə iclasları heç bir halda şagirdlərin öz idarəçiliyinə buraxmaq tövsiyə edilmir, yox, əksinə tövsiyə edilir. Konstruktiv şəkildə fikirlərini ifadə etmək bacarığı bəli formalaşdırır. Müəllim və valideynlə xeyr. Sinif iclasında valideyn yığışmasından söhbət belə gedə bilməz. Konfliktdə olan iki şagirdin dostluq etdiyi sinif yoldaşlarından problemin həlli yolunu soruşmaq tövsiyə edilmir, xeyr edilir. Yəni hamıdan soruşmaq lazımdır. Ona görə E variantı da səhvdir. 55-də isə bizdən doğru fikri müəyyənləşdirməyimizi istəyir. Müəllim şagirdlərin şəxsiyyətini önə çəkərək onların davranışlarına rəy bildirməlidir. Bu düzgün bir məsələ deyil. Şəxsiyyətinə rəy bildirmək uyğun gəlmir. Qaydaların sayı 6-8 yox 3-5-dir. Sinif qaydaları tərtib edərkən təsdiq cümlələri qurmaq yerinə xeyr olmaz, xeyr, əksinə təsdiq cümlələrdən istifadə etmək lazımdır, inkar yox. Sinifdə davranışla bağlı problemlərin həllində müəllim bəli, reaktiv və proaktiv yanaşma göstərə bilər. Səriştəli müəllim problemi yaranan zaman cəza metodlarından istifadə etməklə xeyr, şagirdlərin davranışını düzəldə bilər, cəzadan yox, əksinə fərqli metodlardan istifadə etməlidir. Bu oldu bizim sinif idarə edilməsi strategiyalarımız. Çox da çətin suallar değildi. Ümid edirəm ki, hər biriniz üçün anlaşılıqlı oldu. Hər birinizə imtahanda uğurlar arzulayıram. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.